Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 1, 2, 3 və 4-cü ixtisas qrupları üzrə yay qəbul imtahanlarında iştirak etmək üçün qeydiyyat başlayır. Bu barədə Dövlət İmtahan Mərkəzindən məlumat verilib. Bildirilib ki, ali təhsil müəssisələrinə qəbul imtahanlarının ikinci mərhələsinin ikinci cəhətində 4-17 mart və ya 6-25 aprel tarixlərində 1-ci və 4-cü ixtisas qruplarından hər hansı biri üzrə ərizə təqdim etmiş abituriyentlər iştirak edə bilər. 2-ci və 3-cü ixtisas qrupu üzrə imtahanda iştirak etmək istəyənlər 20 iyul saat 23:59-adək, 1 və 4-cü ixtisas qrupu üzrə imtahan vermək isteyenlər isə 4 iyul saat 23:59-adək Dövlət İmtahan Mərkəzinin internet səhifəsində qeydiyyatdan keçməlidir. Abituriyentlər şəxsi kabinetlərinin hesabına imtahanda iştirak haqqının 40 manat əlavə edib, verilən link vasitəsilə imtahana yazla bilər.